Salam, diqqət mərkəzinə baxırsınız. Kənd təsərrifatı mövsümünün qızğın dövrünü yaşayırıq. Əkin və biçin işləri necə gedir? Kənd təsərrifatı məhsullarının toplanması prosesi nə yerdədir? Və eləcə də həmin məhsulların alıcıya çatdırılması ilə bağlı işlər nə yerdədir? Qiymət artımı var, yoxsa yoxdur? Proqramımızda bu mövzulardan danışacağıq və studiyamızın qonağı Kənd Təsərrifatı Nazirliyinin Aqrar Tədqiqatlar Mərkəzinin direktoru Firdaws Fikətzadədir. Firdaws bəy, xoş gəlmisiniz. Həqiqətən də. Gəlin Əvvəlcə qlobaldan başlayıq. Son dövrlərdə dünyada yaşanan proseslər, qlobal ərzaq bazarında gedən başverən hadisələr yerli istehsalın gücləndirilməsi, artırılması və Azərbaycanın yerli məhsullarla daha çox təmin edilməsi məsələsini aktuallaşdırıb. Hazırda Azərbaycan Asans Kənd Təsərrüfat məhsulları öz gözün təmin edə bilirmi? Qlobal çağırışlarla bağlı bildirim ki, əslində burada iki tərəfli məsələ var. Obyektiv olaraq BMT-nin ərzaq və kənd təsərrüfat təşkilatı həmçə çağırış eləyir ki, ölkələr ərzaq sektoruna investisiya qoysunlar, yaxşı olar ki, istehsalın artımını həyata keçirsinlər. Bu qlobal çağırış həmişə var, amma eyni zamanda son vaxtlar bu obyektiv tərəfidir. Amma Solmalar subyektiv səbəblərdən də qlobal ərzaq bazarına bir sıra çağılışlar yaranıb, yəni ticarət şəbəkələrində pozulmalar, təhsilsat ölkələrinin müxtəlif subyektiv məhdudiyyətləri bir sıra pozuntular yaradı və sanki biz də elə bil o pandemiya dövründəki bir vəziyyətlə üzbəyəcük. Yəni pandemiyadan çox bir növ bu pandemiyanın təbliqatı kimi bir ajitaj yaranıb. Bu cümlədən də ərzaq məsələlərini belədir. Məsələn, 2022-ci ildə dünyada buğdanın o cümlədən əsas istehsalsı olan Öncə Rusiyanın buğdasının ən çox hissəsinin olduğu dövrdə ən çox təbliğatın buğda böhranının təbliğatının aparıldığı bir dövr oldu ki, yəni nəhayət ki, bəşəriyyət ilk dəfə buğdanın 500 dollara bir tonu satılması üçün bir səviyyədən rastlaşdı. Yəni belə bir subyektiv mülahizə də var, lakin amma Azərbaycan hökuməti ümumiyyətlə öz ölkənin kənd sərfatı potensialından səmərəli istifadə nöqteyi-nəzərindən və faul kimi təşəbbüskatların çarxları nöqteyi-nəzərindən yerli istehsalın artımı bizə prioritet kimi elan olunub. Ümumən götürəndə bizim əsas ərzaq məhsullarını özümüzü təmin etməyimizin məqbul sayılır səviyyədə sayə bilərik. O mənadakı nələrin məqbul sayılır? Ki biz ölkə olaraq ət və süd məhsullarının özümüzü 80-85% səviyyədə təmin edirik. Kartoflan özümüzü təqribən 90% səviyyədə təqdim edirik. Biz bostan, meyvə, tərəvəz məhsullarının ixracatçı ölkəsiyik. Burada təminatda problem yoxdur. Bizim təminatımızın ən sıx asılı olduğu məsələlərimiz, xüsusilə e, buğda məsələsidir. Bizim buğda ilə təminatımızda ərzaqlı buğda ilə idxaldan asılığımız yüksəkdir. E, ümumilənsə tarixən olmuş bir trendin davamı olaraq. Bizim şəkər xammalı təminatımız demək olar ki, yüksək səviyyədə 90%-dən çox idxaldan asılıdır. Bizim bitki yağları ilə təminatımız ayrı-ayrı posisiyalar üzrə, xüsusilə də qarğıdalı yağı ilə bütövlükdə idxaldan asılıdır ə Cuna baxanla tamamilə 1 faiz səviyyəsində özümüz təmin edirik. Biz yalnız pambıq və bitki axarlardan, pambıq və zeytun yağının əsas istehsalçısı ölkələri qrupuna daxil oluruq və hətta burada bizim ixrac təcrübələrimiz də var. Eee, bir də xüsusilə son vaxtlar Azərbaycanda intensiv heyvandarlıq sənayəsi yarandığı vaxtda onun əsas yem xammalı komponenti var soya. Bu soya komponentində də bizim idxaldan asılığımız yüksək səviyyədədir. Bizim ölçü olaraq ümumi təbiiqi ixtisaslaşmamıza görə bizim hesablamalar göstərdi ki, biz buğda ilə özümüzü təmin etməyimizin potensialımızı daha çox artıra bilərik. Ona görə də bilirsiniz ki, ötən illərim cənab prezident tərəfindən yeni bir siyasi qərar qəbul olundu. O mənada ki, ərzaqlıq buğdanın təchizatına, ölkənin öz təchizatı üçün yeni dəstək mexanizmlərinə dair siyasi qərar qəbul olundu ki, burada özümüzü təminatımızı artıra bilərik. Burada işlər başlanılıb. Ə, və bizim yenə yəni hesablamalar göstərir ki, Qunaq baxanla dəyərlə 1-2 faiz təminatımız 10-15%-ə qalxa bilər. Şəkər xammalı ilə təminatımız indiki yenə 10-15%-ə qalxa bilər, amma bu təbii resurslar məsələsinə görə bu biz qəbul edirik ki, bu məhsullar üzrə idxal asılılığımız həmişə də belə davam edəcək. Və eyni zamanda deyək ki, ət məhsulları, süd məhsulları ilə təminatımız daha da yüksəlmə, güclənmə potensialı var. Bu yüksələcək. Düzdür, orada çeşid fərqi olacaq. Biz özümüz də kiçik bir həcmdə ətve süd məhsullarını ixrac eləyəcək. Ordan idxalımız da kiçik həcmdə olacaq, amma arzıqlar özümüzü təmin etməmiz indi də məqbul səviyyədə. Dəyiyim ki, yenə də artmaqda davam eləyəcək. Fiksovan, gəlin qiymətlərdən danışaq. İnsanlar ə, hesab edirlər ki, belə bir rəy var ki, kənd təsərrüfatı məhsullarının qiyməti artır. Siz bu məsələni araşdırırsınız. Real olaraq hansı sahələrdə və ya hansı kənd təsərrüfatı məhsulları üzrə qiymət artımı var? Hanslarca isə, I mean, ilə diaqlaqçı yoxdur. Qiymət artımının müzakirəsi daha çox şəhərdə gedir. Biz istehlakçı olaraq həmişə qiymətlərin daha ucuz olması arzusunda. Amma daha ucuz anlayışı nədir? Bizim üçün elə bir anlayış yoxdur. Burada mən qiymətləri və malı konkret sadalayacağam ki, bizə bir neçə məhsul qrupu var ki, əvvəlcə illərə nisbətən artıb tutaq, et məhsulunun qiymətində artım var keçən illərim bir çox məhsulların qiyməti daha yüksək olduğu üçün gübrənin qiymətinin çox yüksək vaxt idi. Amma yeni sezonda nə dedim? Mən sizə yeni mövsümdə deyim. Bunun obyektiv müşahidəsi üçün aqrarbazar.az portalında bu obyektiv qiymət müşahidə məlumatları toplanır, açıq də iqtisadi üçün. Biz məsələn bu ilkin mövsümdə bir çox meyvələrin əksəriyyətinin qiyməti ötənə nisbətən aşağı qiymətə idi. Yəni bu məhsul təklifin artığı ilə bağlı idi. Tərəvəzlərin böyək hissətinin qiyməti tutaq ki, ötənə müqayisədə aşağı idi. Bu dəzən ən çox kartof soğanını götürür. Soğan ötən ilə müqayisədə daha aşağı qiymətlə başlayıb yeni mövsüm. Kartof təqibən ötən illə eyni səviyyədə bir qiymət, eyni səviyyədə də qiymət. Qiymət artımı məsələsində kənd təsərrifatında bir neçə e, mənə görə yanlış e, bizim e, strategiyalar formalaşıb. Birincisi kənd təsərrifatı məhsullarının qiyməti həmişə sənaye və xidmət sahələrinin qiymət artımından paralel gedir. Yəni məsələn deyək ki, 3 il bundan qabaq 1 hektarın əkin şum adi qaraşum xərci 25 maksimum 30 manatdır. İndi bu proses 45-50 manatdır. Və hətta 30-35 manat olan təxılın biçimi indi 50-55 manat arasında dəyəkindir. Çünki bu obyektiv olaraq o hisslər məsələsi var. Ümumiyyətlə sənaye və xidmətlərin qiymət artımı trendi necə gedibsə, ona uyğun olaraq kənd təsərrifatı xidmətləri, aqrotexnik xidmətlərin də qiyməti artır. Dəyiyim ki, gübrənin qiyməti hələ indin normallaşmağa doğru gedir, amma yenə də yüksək. Yəni də 19-cu il bazanə müqayisəsində kifayətdir. Ən azı 50% yüksəkdir ortalama. Yəni belə obyektiv səbəblərə görə də o bazar trendlərinə uyğunlaşır. Amma onun müqabilində bəzi məhsulların qiyməti yenə məhsulların artım hesabına ə, aşağı düşür. Birincisi bu məsələ. Yəni burada subyektiv olaraq biz bunu görürük ki, bu obyektiv tərəflər qəbul olunmur. İkinci tərəfdə biz aşağı olaraq anlaşılış nəyə deyirik? Biz məsələn bir Bir dəvət oturmuşuq biz yoldaşlarla bir yerdə bir kofe şottda, bir kofe içirik, bir çaşqası 10 manatdır. Və o deyir ki, kənd təsərrəvatında da yaxşı deyil nəcisələr. Kartof bu il 90 qəpiytdən aşağı olmamalı. Deyirəm axı, biz belə bir gülməli vəziyyətdə 10 manata bir çaşqa kofe içdiyimiz bir yerdə biz deyirik ki, kartof 90 qəpiydən daha aşağı olmalıdı. Və deyirəm necə ola bilər? Özü də deyir ki, qardaşı, onların qardaşı kartofu anbara çatdırana qədər maya dəri 30 qəpiytdir. Deyirəm məsəl on stollar nə qədər qoyulmalıdır? Yalnız 20 qəpiy qoyulmalıdı. 50 qəpiy ki oldumu? onu gətirib toptan satış satımı da 20 qəpiyə qoymalıdır. Təqribən 70 qəpiyə. Və pərakəndə satıcı da yenə 20 qəpiyə qoyacaq. Bunu kim gətirməyindən asılı olmayaraq, o fermer özü də o mərhələlərə gəcib gəlsə, gəlib başı da evdə xərçs verib saxlasa, digər otizanat xərclərini çəksə isə, yenə də həmin şeydir ki, maya dəyəri 30 qəpiyə olan kartof fermerdən 50 qəpiyə, 45-50 qəpiyə satılıb, gəl bizim istehlakçıda da 90 manat, 1 manat, 90 qəpiyə, 1 manata ortalama satılmalıdır. Bu mən sizə bir əminliklə bir biz sizə deyim. Abuşun kənd təsərrüfat nazilinin saytı var. O saytın vasitəsi ilə sahədən satış qiymətinin pərakəndə satış qiymətinin arasındakı fərqlərə baxın. Bilirsinizmi nə qədərdir? Orta hesabından 2-4 dəfə. Yəni əgər biz bazar iqtisadının ideal strukturu olan ölkə kimi qəbul ediriksə, bu hər yerdə belə qəbul o. Avropada da eyni eyni məsələdir. Yəni bəzən bizdə belə bir subyektiv bir neçə subyektiv fikirlə bir, bir fermer ucuz satır, ortada ticarətçilər var, ona görə qiymət budur. Yanlışdır. Bütün dünyada fermer istərsə elədiy məhsul ticarəti gətirib satmalıdır. O ticarətçi olmasa, o möhtəci deyilləri bir qazeldə markalı bir maşında və hətta bir köhnə Qaz 24-ün üstünə yük maşını vurub gətirən. O möhtəkir olmasa, ona bir möhtəkir deyirik. O ticarətçilər olmasa, o vasitəçilər olmasa, kəçinin malı ömürdə qapısında çürüyür. Bu birincisi yanlışdır. İkinci bir yanlış deyirlər ki, biz hansısa məhsuldan özümüzü təmin eləmirik, ona görə dünyada qalqanda bizi də qiymət qalxır. Yanlışdır. Yəni dünyanın bir nömrəli ixracatçısı ları qrupuna daxil olan Rusiya və Qazaxıstanda dünya bazarında, qiymət qalxanda onlarda sosial çörək sürprizləsi yarandı. Un sənayesinə sürpriz də verdilər ki, qiymət qalxmasın. Yəni dünyanın bir nömrəli ixracatçılarının qiymət ölkəsində də qiymət qalxımı olur. Yəni əksinə iqtisadi nəzəriyyə bunu deyir ki, bir ölkə o məhsulunu ona görə idxal eləyir ki, onun idxal olunmuş qiyməti öz ölkəsindəki istehsal qiymətindən daha ucuzdur deyə idxal eləyir. Yəni bunun fəlsəfəsi bunun üzərinə qurulur. Biz deyək ki, Rusiya digər ölkələr niyə meyvə və tərəvəz satırıq. Çünki bizim iqlimimiz imkan verir ki, onu daha ucuz istehsal edək. Sataq. Necə ki də təxili başqalarına ixrac edirik. Filosofam, siqaretlərdən danışsaq, qiymətlərlə bağlı belə bir daha bir siqaret tip var. Azərbaycan da istehsal olunan yaxşı, keyfiyyətli məhsulları xarici ixrac edirlər. Daxili bazara gəlib çıxan, yəni piçtaxtalara gəlib çıxan daha aşağı keyfiyyətli məhsul olur, daha ucuz qiymətə. Düzün siqaretdir bu. Azərbaycanda da, Rusiyada da, Ukrayinada da, nə bilim Türkiyədə də hər yerdə hər bir məhsulun bəlli bir segmentləri var. Azərbaycanda da məsələn gedib supermarketdə 10 manata gilaz görə bilərsiniz. Çünki onu alan öz müştəri qrupu var. Azərbaycanda 10 manatlıq satılan gilası deyək ki, ixrac olunur xarici üçün olan, o segment onu gözləyir orada. Onlarda 3 manatlıq gilası verən özlərində də var. Və ya tutaq deyim, məsələn, Özbəkstandan gəlir amma 10 manatlıq qilas buzdan olduğundan yox, daha çox ora gedir. Və daha bahalı məhsullar, daha tələb olunan məhsullar ixracə gedir. Onların bir qrupu da, yenə deyirəm, o 10 manatlıq məhsulu gətirib onun üstü 3 manata satası deyillər. Onu da Azərbaycanın o müştəri segmenti ki, alır 10 on manata. Onlar üçün satış şəbəkələri var. Yəni ona görə də bu da o qədər e, doğru deyil. Ələ əksinə mən sizə deyim ki, məsələn, Azərbaycan quzusu ki, biz ki, biz yeyirik, hardasa orta statistik qiymətlə o birbaşa da çox belə yüksək qiymət segmenti gedir. Amma hələ ki o fərq o qədər kəskin yaranmıb ki, biz yeyə bilərik. Amma əmin olun ki, bir neçə ildən sonra bizim indi yediğimiz dadlı olan, təbii dadlı olan quzunun əti bu indicədən birincisəfə bahalı olacaq. Çünki o təbii şəraitdə onu yetişdirməyə məşgul olan insanlar azdılar. Biz necə ki sənaye üçün olan quş ətini rahat qiymətə ala bilirik, 5 manata, 4 manata, 50 qəpiyə, 6 manat. Amma 15 manata da hansısa bir yer olan toyuq əti var, quş əti var. Bu fərq olduğu kimi digərlərində bu yaranacaq. Yəni bu təbii bir şeydir. Ətin qiymətlərinə toxunaq. Nə qədər ötən illə müqayisədə ətin qiymətində artım var və nə ilə bağlıdır bu? Çox əhəmiyyətli şəkildə artım var. Yəni adətən biz deyirik ki, mal ətini 10-50, 11 manatla, 11 manat 50 qəpəy gördüyümüz ət indi orta statistik manatdadır. 13-50 ilə 14 dərlər arasında olan bir qiymət çəyi dəyişir. Bu bizim dediyimiz təzə zəvan dana ətindən söhbət gedir. Yəni, daha ucuz yaşlı manatı və ya Ə, digər ölkələrdən Ukrayna, Braziliya ilə dondurulmuş malatlərin daha rahat qiyməti 10-11 manata da almaq mümkündür. Amma bizim malat dedim ki, istehlacının bir ə, ağız tamı var, öyrətdiyimiz zövq var ki, biz mütləq olaraq təzə dana ətini cavan, aşağı çəkide, 200 kiloda da yox, 150 kiloqoq elə cin kəsirim çəkide olan maksimum o çəkide xoşduruq adlı. O da bu günkü qiymətdə belə başır gəlir. Çox adam onu deyir ki, ə e, buyursunuz örüşlər az deyə, e, ona qura örüş yoxdur, cəmal tutar. Mən sizə tam məsuliyyətlə deyirəm. Söhbət örüş problemində deyil. Söhbət örüşdə mal otaran çoban problemindədir. Nə qədər örüşdə mal otarmağa hazır olan kütləvi şəkildə var o insanlar, yenə də o zə ilə özlərinin hesabına, onların, onların əməyinin məsul olan ətist eləki ona söz yoxdur. Amma o zəhmətə qatdaşan insanların sayı da azalıb. Düzdür, elə çoban təbi şəraitdə mal otarmaq hələ ki nadir hadisə deyil amma əvvəlləklə müqayisə çox ciddi şəkildə azalıb. Yəni insanlar artıq fərqli bir dövrdə yaşayırlar, sosial həyatda yaşayırlar. Yəni mən insanlar deyirəm ki, bəzi kəsdə öz yaxşı evində, rahat evindən belə gəlib Bakıda, əyalətdə əlverişsiz bir bələdiyyətdə, bir zirzəmi şəraitində bir evdə qalmağı öz sosial həyata yaxınlığı kimi bir psixoloji bir hal var. Bunu elm də bu formada deyir. Yəni daha çox səbəb budur ki, bizdə intensiv fermanın payazdır. Daha qısaldım. Qısaçasını Bizim 2 faiz zəmiyyətli intensiv fermalar verir. 98 faiz əttimizi dediyimiz kimi o ənənəvi çöldə örüşdə otaran təsərrüfatdağ nəzərə alınacağı. Bunların da artıq əvvəlki məhsullarıqları, əvvəlki miqyasları yoxdur. İntensiv fermanın adi əninəvə qızız onun sünnüyü nədir ki? intensiv fermada onda bizim qiymətlərimiz daha sabitdir. Məsələn, biz bilirdik ki, iki sür bundan qabaq intensiv fermada mal ətinin maya dəyəri 8-9 manatdı. İndi də bilir ki, 10-11 manat. Və bunun da onların stabil satış qiymətləri də, onlar da onu satsalar deyək ki, onlar da satacaqlar onu. Daha doğrusu onların pərakəndə sata biləcək qiymətləri o qədərdir. Amma onlar o fermaların payı azdır. Necə ki, bizim məsələn deyirəm, bax bax misal çəkdik. Qoşçuluq sənayəsində bilir ki, ətin qiymətini 5 manatdan pərakəndə satışı. 5 manatdan 5 manat 50 qəpə qalmamasının bir səbəbi var. Dünya bazarında soyanın qiyməti qalxır. Dərhal quşətə 5 manatdan 5 manat 50 qəpə izah olunur. Hökumət soyanın idxal rüsumlarını azaldır və toyuq ətinin qiyməti təki 5 manata qayıtmış olur və ya 4.90-a. Amma bu gün çat toyuqda elən bir anlaşış var. Onun hamsa biri də 12 manatı da var. 15 manatda da ala bilərsən. Mənim məsələn Tandırın belə xüsusi belə o qiymət yuxarısından zövq qalan insanlar var ki, o inandırır ki, mən 17 manatdan aşağı və ya 21 manatdan aşağı toyğu almıram. Canlı kənd toyuğumu. Yəni bu çox fərqli subyektiv bir şeydir, amma e, sənaye üsulu qo şətitində iki qiymət aralığı olar. Deyək ki, 4.90-la 5.50 arasında da o da marka, nə bilim, digər keyfiyyət fərqinə görə. Sənaye üsulu ilə intensiv fermada da belə olacaq. Demək, 2% intensiv fermo varza və dediyim kimi kənd toyuğu misalı bizim bütün iri buynuzlu malqarda təsərrüfatında gedir. Nəsinə bu intensiv fermaların sayı artmır? Intensiv fermaların deməli mən sizə yeni bir son vaxtlar olan bir tədqiqatlarımız deyim ki, dövlətin bu istiqamətdə iki dəstəy tədbiri var. Bilirsiniz də biz cins malların 60%-ni dövlət subsidiyalaşdırır. Yəni Avropadan gələn bahalı 5000 manatlıq mal fermerə 2000 manata başa gəlir. E eyni zamanda biz sünü mayalanmaya görə də ki, sünü mayalanma ilə onun cins tərkibinin yaxşılaşdırması üçün 100 manatlıq sürpriz də veririk. Nəticə nədir? Bizim ən son tədqiqatlarımız aparmışıq bu sürü strukturla bağlı. Bəlkə də elə ilk açıqlamadı sizə deyirəm ki, burada deməli bizim indi süd ümumi süd sağalan süd sağlam məhsullarımızın strukturunda 14%-in sünü mayalanma məhsulları təşkil edir. Hərzə təqribən 5%-ni Avropa mənşəli cins mallar təşkil edir. Burada həm intensiv fermaları var, o 5% də, həm də ənənəvi fermaların içərisində olan o Hı -hı. cins mallar. Hardasa təqribən 3% də bizim ənənəvi Rusiyadan gəlmiş cinslərdə deyilir, Rusiyadan, Ukraynadan. Yəni bu miqyas bura qədər gəlib çatır bu dəstəyin hesabına. Bunun daha çox kütləvi olması üçün çatışmayan nədir? Çatışmayan odur ki, bizim onun üzərindən emal sənayinin məsulumuz olmalıdır süd məhsullarımız. E Deyək ki, e bu 1. Vitrində idxal olunmuş məhsulların bir hissəsini əvəz etməli. Bu 4 smutun süd misalı deməkdir. Və eyni zamanda da bizim qiymətləndirməyə görə 600 min ton süd məhsulları təqribən ev təsərrüfatlarının özləri tərəfindən emal olunub təbii məhsul kimi bazara çıxır. Yəni bu da sənaye şeyi deyil. Bu da getsən həm qida təhlükəsizliyi nöqteyi-nəzərindən, həm də bu dediyimiz kimi səmərəli hüftə nöqteyi-nəzərindən bu insu daşmalıdır intensiv fermaların izabına. Məsələ burasındadır ki, intensiv fermadan südü stabil alıb zavoddan onu yaxşı qiymətə satmaq zavod üçün sərfəlidir. Çünki bizdə ümmi belə bir şey var. Qiymətlər necə olur? Yəni, bizim emal sənayemiz, süd emal sənayemiz, ət emalı sənayemiz, yəni heyvanlarıq məhsul istehsal edən emal sənayesi ucuz qiymət segmentinə rəqabət apara bilirlər. Daha yaxşı qiymətə e, məhsulları vitrinə yerləşdirə bilirlər və onlar da onun intensiv fermaların əsas sifarişçisi ola bilmirlər. Və intensiv fermalara bir növ bazar tələbi aşağı olur. Aşağı olur. Tam yaranmayib. Yəni onda da bu nə qədər ki istehlak bazarının xüsusiyyətləri budur. Əhalinin azıq qabiliyyətinin xüsusiyyətləri bura qədərdir. Bir də bizim bir vərdişimiz var da, alışqanlığımız, yəni dediyim kimi. O ağız dadı məsələsinə görə hələ də bu günlərimdə Ukraynadan və ya Braziliyadan gətirilmiş çox keyfiyyətli yüksə keyfiyyətli intensiv fermalı dondurulmuş əti 10-11 maahtı almaq olar amma bizim istehlakçı buna çox meylli deyil. Bax belə subyektiv, obyektiv, subyektiv səbəblər var məsələn. Heyvandarlıq və ə, o cümlədən südçülük sahəsində dediniz. Amma bunun ə, tərəvəzçilikdə də var problemləri. Bu gün biz Azərbaycandan pomidoru ən çox Pomidor ərazigəcəndən ən çox razı olunan kənd təsərrifat məhsullayından biridir. Amma elə bölgələrimiz var ki, məsələn, Masallıda pomidorun pomidor sahələrdə xarab olub gedir. Kilogramını 10 qəpiyə sata bilmirlər. Amma hər kənd ki, emal müəssisələri və ya da saxlama kameraları kifayətləri olsaydı, fermerlər bu tip problem olmazdı. O problemi mətbuatda şixlanması çox təbii ki, təqdir olunan bir şeydir. Biz də dərhal o məsələni araşdırırıq, reaksiya veririk. Əvəla pomidor soyuducuda saxlanmır. Heç vaxt soyuducuda saxlanmır, dərhal ixrac olunur. İkincisi, emal məsələsindən haqlıyıq. Emal müəssisəsi kifayət də tədarük onu onun məhsulunu daha doğrusu emal müəssisəsi tədarük edə bilərdi. Amma niyə tədarük eləmiş bu da bir araşdırma mövzusudur. Ümumiyyətlə bu gün dəki Göyçayda və ya Biləsvarda və hətta Şəmkirdə olan sahə pomidorunda o məsələ o qədər də geniş müzakirə olunmadı. Bir rayonunda bir fermerin timsalında bu müzaçi olur. Yəni onurda digər səbəblər də var. Məhsul bazar üçün hazır idimi? Yəni siz mən Bakılı istehlakçı e, mağazaya girəndə əlimizə tutub orada daha bəc formula olan pomidor istilik görək. Yəni orada yumşalmış pomidoru biz almayacağıq. Ticarətçi artıq sahədə o pomidoru görəndə ki, bu bu gedib ora Bakıya çatacaq vitrinə bir bir həftəlik bir müddətə ömrü ola bilən məhsulu almaqda maraqlı olmayacaq, təbii ki. Yəni məsələ burasındadır ki, o məhsul da e, dəyəriçi 10 qəpik idi. O Emal müəssisəsinin tələbinə uyğun hazırlanıb idi. E, emal müəssisəsi o, o məhsulun hamısını tədarük eləsəydi 10 qəpikdən 5 qəpikdən onun zərlərini bağlayacaq idi mi? Xeyr. Çünki o hesablanmamışdı. O istehlak bazarını hesablanmış məhsul idi, amma hansısa səbəbdən ticarətçi onun istehlak bazarını aparmaqda maraqlı olmadı. Və onun problemi burada yarandı. Yəni bəzən belə amma Bu o demək deyil ki, Azərbaycanda kənd təravəz məhsulları üzrə EMA sənəyəsinin yaradılma çağırışı aktual deyil, bəlkə aktualdır. Və tərəvəz məhsulları üzrə soyucu anbar infrastrukturunun genişləndirilməsi aktual deyil, aktualdır. Bizim konkret bundan hesablamalarımız da var. İqtisadi Nazirlə olan həmkarlarımızla birgə apardığımız araşdırmalara görə bizdə indi 400 min tonluq soyucu anbar infrastrukturumuz var. Bu əsas ağırlıqlı olaraq ixrac yönümlü məhsullara ixtisaslaşıb bunlar. Bizim bundan sonra idxal əvəz etmək üçün Ə, xüsusilə kartof və qismən də soğan, sarımsaq saxlamaq üçün bizim minimum 300 min tonlu da bundan sonra soyucan var, təkcə bu istiqamətə genişləndirilməsinə ehtiyac var. Bu da birisi ki, böyük bir investisiyadır. Ən azı 300 milyonluq bir investisiyadır. Bu bazarın tələbinə uyğun olaraq da artıq bizim yeni kartof sahəsindən yeni iri sahibkarlarımız yarandıqsan, o soyucanmaların da yaranması prosesi başlayıb. Söhbətin ümumi məğzindən doğan bir sualı vermək istəyirəm. Sizə elə gəlmirmi ki, Azərbaycanın müəyyən kənd təsərrüfatının müəyyən sahələri üzrə, ə, o cümlədən yemək sənayesinin inkişaf etdirilməsi məqsədi ilə Azərbaycana ə, daxili bazarın qorunması istiqamətində addımlar atmaq lazımdır? Bəlkə biz məsələn həmin südçülükdə, həmin tərəvəz məhsulları yemək sənayesində və digər sahələrdə müəyyənləşdirməliyik ki, bax bu bu istiqamətlər Rusiyaya bizə qarşı daxili bazarımızı daha aktiv qoyur. Burada da mən biraz ə, əks, əks kontekstdən danışmaq istəyirəm. Çünki biz ə, pomidor, birsa tərəvəz məhsulları üzrə həm uzunmüddətli dövrlərdə, həm də lazım olsa mövsümü dövrlərdə, məsələn, kartofu lazım olanda mövsüm dövrlərində biz ixracına, idxalına daha dorsa əlavə məhdudlaşdırıcı rüsumlar qoyuruq. Hə, amma birbaşa konkret süd məhsullarının timsalına gəldikdə biz onun Süt tərkibinin daha çox təbii südən olması, onun içərisinə süd əvəzici zlərin tətbiqi ilə bağlı, tutaq ki, təbii yağ yerinə süyni süni deyəndə, yəni yağ əvəzicilərin alınmış yağ tərkibinin olmaq şərtlərini, texniki şərtlərindən, qida təhlükəsizliyi şərtlərindən nəzarət edib süni bir barier qoymaq olar. Amma o halda o daha çox təbii məhsuluna daha yüksək qiymət üçün istehlak bazarı nə qədər hazırdır? Və məsələn bu tərəf bu sualı çıxır ortalara. İstehlak bazarı təbii süd tərkibli olan, 100% təbii süd tərkibli olan süd yağından ibarət daxili təchiddən olan e, məhsulu almağa o qiymətə nə qədər hazırdı? Bu bu suallar çıxır ortalığa. İkinci bir tərəfdən də bizim ümumiyyətlə daxili bazarı məhsulə endirim qorumağımız da məqbul səviyyədədir. Əksinə Biz daha çox ixrac bazarlarıdan danışırıqsa, heç vaxt öz daxili bazarımızda məsələn biz pomidorun idxalına açıq deyib bir məhdudlaşdırıcı rəsum qoymuşuq. Bu o deməkdir ki, İrandan və Türkiyədən bizim bazarımıza pomidor idxal etmək demək ocaq mümkün deyil. Amma biz bu tərəfdən də deyirik ki, biz öz pomidorumuzla Türkiyə və İranla bərabər Yaxın Şərq bazarlarında və ya Avropa bazarlarında rəqabət apararaq. Əgər biz öz daxili bazarımızda belə hələ öz evimizin içində oturub-oturaraq Bu rəqabəti burada evimizin çapara bilmiriksə, buna hazır vərişlərimiz yaranmayacaqsa, biz onu necə ağzladıqımız? Yaxın Şərq bazarına və Avropada şey eləb. Əksinə, biz çox müzakirə eləmişik. Biz məsələn, çox təhlil etdik, qonşu Rusiyadır bizim altdə. Ümumiyyətlə dünyanın Özbekistanın ixrac strukturuna baxın. Onların bizən xoşbəxtliyi ondadır ki, biz oxşarıq də Özbekistanla məhsul ixracı baxımından. Onların böyünə Çin, Pakistan məsələsi var. Qazaxstan özü ayrıca bütün bir, bir böyük bir bazardır. Demək onlar Rusiya bazarına 25-30% dər meyvə tərəvəzə. Biz 99% faiz, Rusiya bazarına və MDB bazarına asılıyıq. Region ölkəsi. Bizə gəlib bir tərəfimiz İran. Onların bazında rəqabət tapa bilməri enerji daşızlarının ucuzluğuna. Gürcüstan kiçik bazardır. Ermənistan kiçik bazarda hələ sür müqaviləsi də bağlamamışıq, perspektivi də azdır. Yəni bazar bax perspektiv deyirəm azdır. Qarıb-dən Türkiyə, birbaşa sərhədimiz yoxdur. Biz Türkiyə ilə maksimum sərhədlərimizi ticarət şərtlərimizdə açıqlamağımızı arzu olunur. Məsələn əvəzində bizim ucuz segment Türkiyənin daha ucuz pomidorunu deyirlər. Biz tutaqc he deyirəm İstanbulun daha bahalı segmentində Şampinin daha bahalı pomidoruna yer tuta bilər. Bu nəzəriyyəsi bunun belədir. Axı da praktikada buna doğru gedir. Və hətta biz vaxtilə Avropa bazarlarına fındıq çatdırmaq üçün Türkiyə vasitəsilə gedirdik, amma indi özümüz sıxırıq. Yəni belə bir şeydir ki, Türkiyənin 70 milyonluq bazarı ilə bizim 10 milyonluq bazarımızı açmaq bizə sərf eləyir. Çünki biz daha böyük qazandan pay əldə etməy imkanı yaranır. Nəyinki onlar. Buna görə də bu sığortamaq məsələsində daha çox Açıqlığa getmək strategiyası üzərində getsən düşünməli, çünki bizim bütövlükdə iqtisadiyyatımız, ozu da mən kənd təsərrifatımız, daha çox ixrac yönümlüdür. Nəyəinki idxal əvəzidir. Biz balaca bazarıq potensialımızla müqayisədə. Ona görə də biz ixrac yönümlü olmaq üçün də daha çox açıq olmalıyıq. Fikdosif bəyim, sənimi söhbətə görsən təşəkkür edirəm. Hazırda tamaşaçılar edir. biz diqqət mərkəzində Kənd Təsərrifatı Nazirliyi Nağar Tədqiqatlar Mərkəzinin direktor Fikdosif Qətzadə ilə Azərbaycan aqrar bazarında mövcud vəziyyətdən, qiymətlərdən, daxili bazarın qorunmasından və ixracın stimullaşdırılmasından danışırdıq. Bizə baxdığınız üçün təşəkkür edirəm, gecəniz xeyir qalsın.